Şəmkir rayonu İdir Əliyev mərkəzində keçirilən qəbulda Şəmkir rayonu daxil olmaqla Qazax, Tovuz və Axstafa sakinləri iştirak edib. Nazirliyin idarə və departamentlərinin həmçinin tabeli qurumların iştirakı ilə keçirilən qəbulda ətraf mühitin və ekoloji tarazlığın mühafizəsi, meşələrin qorunması, biomüxtəliflik və s. məsələlərlə bağlı müraciətlərə baxılıb, görüşdə 40-a yaxın vətəndaş iştirak edib. Müraciət, şikayət və təkliflər dinlənilərək onların aradan qaldırılması, araşdırılaraq qanuna uyğun müvafiq tapşırıqlar verilib. Müraciətlərin əksəriyyəti yerindəcə həllini tapıb, Nazirliyin fəaliyyət dairəsinə aid olmayan məsələlər isə müvafiq qurumlara çatdırılmaq üçün qeydiyyat alınıb. Binnət İsmayılov, Billurə Mikayılı, İnteras, Şəmkir.